Ermənilər elə etməsin ki, Ağrı dağında düyü yemək istədiyimiz halda gəlib Göyçə mahalında, Zəngəzur elində və qədim Azərbaycan torpağı İravanda rəqs edək. Bu sərt açıqlamanı Türkiyənin Azərbaycandakı keçmiş hərbi ateşisi Türkiyə ordusunun ehtiyatı olan generalı Yücel Karaus mətbuat azar müsahibəsində bildirib. Gerbində belə Ağrı dağının rəsmi olan Ermənistan beynəlxalq diplomatik qaydaları heçə sayaraq dövlətlərarası nəzakət prinsiplərini görməzdən gəlir. Onların bu addımı həyasızlıqdır. Ermənistan Ağrı dağı xulyasından əl çəkməsə, ehtiyac olacağı təqdirdə Göyçə mahalına, İravana da Türkün ayağı dəyəcək deyə o əlavə edib.